bizim şəhidlərin şeyində bunlar azadlığa çıxıblar, müstəqilliyə çıxıblar, vəzifəyə gəliblər, stollarda oturublar, talayırlar respublikanı, çalışırlar ki, prezidentin adına pis şeylər geçsin. Biz prezidenti qınamırıq. Onun yanında işləyən, o ətrafında işləyənlərdir bütün adamlara zülüm eləyən. 20 yanvar hadisələrində həlak olanların ailələri etiraz edirlər. Etirazlarına səbəb 24 ildə hələ ailələrinə şəhidlik status ala bilməməklərdir. Qapalı qaldırdı, burdandır, burdandır. Qəbul burdandır. Hazı gizli yer var, ondan eləyirlər. Maral xanım, bura ne üçün gəlmişsiniz? Özünüzə əmələ qoyduk. Salmanıza Maral. 20 yanvar şəhid ailəsi, 20 yanvar şəhidi Qocamanov Əlüsü Bilaloğlunun qızı, 20 yanvar şəhid ailələri hüquqların təmin olması İctimai Birliyinin sədri. Bugün bura gəlməkdə məqsədim odur ki, 1990-cı ildə 20 yanvar hadisələrindən sonra, elə o il dekabr ayında, 20 yanvar fondu yaradılmışdı şəhid atası tərəfindən. Şəhid atası tərəfindən 20 yanvar fondu yaradılmışdı. O fond deməli 34 ildir fəaliyyət göstərir. Bir neçə dənə sədri olub. Məlum məsələdir ki, 34 ildə şəhid ataları rəhmətə gedib. 18-ci ildən, 2018-dən mən rəhbərlik eləyirəm. Mən burada şəhid ailələridir. Onların istəyi ilə bizim konfransımız keçirilib, məni seçiblər, idarə heyətini seçiblər. Bizim nizamnaməyə əsasən 5 ildən bir bizdə seçki olmalıdır. Amma nədənsə Ədliyyə Nazirliyində bizə 2 ildən bir verirlər bu sənədi. 2 il eləyiblər. Nizamnaməyə əsasən eləməlidirlər, onu eləməyiblər. Deməli, bu il 7-ci ayda bizim artıq, deməli, 2 ildən bir dəyişib, reyestrimizin vaxtı bitdi. Mən də sənədləri hazırlayıb, Dövlət Başnotariat Kontoruna təqdim etdim. Lakin bu günə kimi 5 günə də veriblər, 3 günə də, 10 günə də, 15 günə də. Əslində, bilirik də, bütün sənədlər 21 iş günə ərzində verilməli idi. Bu günə kimi bizim sənədi vermirlər. Sənədi vermirlər, onun da bəhanəsi var, bilirəm nədir. İclasımız keçirilib. Hamısı, demək istəyirəm ki, bizim təşkilatda qıraq adam yoxdur. Hamısı 20 yanvar şəhid ailələridir. O evlatları, bacı qardaşları, ana ataları. Qıraq adam yoxdur. Həyat yoldaşları da şəhid ailələri. Amma ki, bilmirəm nə bəhanə gətirirlər, bizim reyestri vermək istəmirlər. O da ki, bizə artıq fevral ayında, bilirsiniz, elə necə ötür-ötürlə bizə çatdırdılar ki, bilmirəm, bilirsiniz, o vaxtı 31 nəfər qeyri-hökumət təşkilatının rəhbəri yığışıb getdilər prezident administrasiyasının qarşısına. Hə, o da bir quruma iş idi, kimlərsə sonra bilindi ki, elə administrasiyanın işçisi tərəfindən quruma iş idi, bir təşkilat rəhbəri bunu eləyib, hamısı yığışdı getdi ora. Hə, mən orada bir söz deməmişəm, bir şey deməmişəm. Getmişdik Hikmət Hacıyevin qəbuluna, çünki onun kurasiyasındadır. Orada... Mən indi deyəcəm, bilmirik, heç bir izahat vermirlər, istədiyi adamlara, təşkilatına, reisini verirlər, istəmədiklərinə vermirlər. Özü axır vaxtlar çox böyük sayda təşkilatlar yaranıb, yeni təşkilatlar, heç bir fəaliyyəti olmayan təşkilatlar, çox narazılığa səbəb olur. Biz işləyən təşkilatda, indi bizim təşkilata hamı tanıyır da, Qarabağ müharibəsində də ümumiyyətlə həmişə fəal olmuşuq. Halbuki biz 20 yanvar şəhid ailələrinin təşkilatıdır. Biz ora getdik niyə? Çünki agentlikdə yeni administrasiyasında yeni təyinatlar var idi. O adamlar da hamı belə qənaətə gəldi ki, düzgün layihələrə düzgün qrant ayırmayıblar qrant söhbətinə görə.
Ondan sonra başlandı bax bu tək bizim təşkilata yox, mənə qarşı da mənə də təhqir eləyiblər. Mən məsələ qeyri-hökumət təşkilatlarına dəstək agentliyi var, dövlət tərəfindən dəstək agentliyi var, oranın rəhbəri var, icraçı direktoru Aygün Əliyeva. Mənə ailəmi təhqir eləyib, məni təhqir eləyib, məhkəməyə müraciət eləmişəm, məhkəmə baxmır. Hamı da qırağdan deyirlər ki, yuxarıdan göstəriş var. Kimdir bu yuxarıdan? Şəhid atanıza belə deyirlər. Bəli, mənim üçün deyiblər ki, güya mən onun qızı deyiləm, mən onun adından istifadə eləyirəm. Burada şəhid ailələridir. Hamısı da bilir ki, mən kimin qızıyam, mən uşaq deyiləm. Otur, bəli. Demək, siz sosial şəbəkələr üzərindən, hətta 20 yanvar ərəfəsində, daha sonra da müxtəlif çıxışlarınız oldu ki, 20 yanvar ailələrinə olan imtiyazlar hara gedir? Bəli. Kim mənimsiyir? Bəli, bəli. Bu bağlı da elə... Ədliyə gəlmişik. Bizim təşkilata qarşı indi təzyiq var heç. Ümumiyyətlə, biz 20 yanvar şəhid ailələrinə qarşı təzyiq var. Gedirik, bizə deyirlər ki, siz köhnə şəhidsiniz. Ya deyir, şəhid deyil. Necə anda şəhid deyil? Azərbaycan müstəqilliyi, demokratiyası. Belə deyirlər də. Deyir ki, onlar bir müharibədə ölməyiblər ki. Amma halbuki o gün gördük ki, Respublika Rusiyanın prezidenti də Şəhidlər xiyabanına gəldilər, 20 yanvar şəhidlərinin qəbrini ziyarət elədilər. Amma, bəli, amma bilirsiniz, axır vaxtlar orada biz dəfələrlə mən Bakı şəhər icra hakimiyyətində müraciət eləmişəm ki, orada bir lövhə qoydu ki, bunlar 20 yanvar şəhidləridir. Bunların qəhrəmanlığı qat-qat üstündür, çünki əli boş. Çıxıblar, əli yalın çıxıblar, azadlıq, müstəqillik onların qanı üstündə qurulub. Üç rəngli bayrağımız onların qanı üstündə qalxıb, yenidən qalxıb. İndi bunu kimlərsə silmək istəyir. Bunun da, necə deyim, bu haradan qaynağı alınır? Prezident administrasiyasından. Nazirlər kabinetindən, bütün özünüzdə bilirsiniz ki, biz bütün instansiyaları gəzmişik, hər yerdə olmuşuq, hər yerdə Nazirlər kabinetində Milli Məclis indi seçki aparırlar. Bizim nəyimizə lazımdır Milli Məclis ki, çıxıb bizə bilirsiniz nə dedilər orada, məsul işçilər, deputatlar, biz eləyirik, biz kimik ki? Bizə nə deyəcəklər, onu da eləyirik. Təsəvvür edirsiniz, mənim o Milli Məclisində nəyimə lazımdır? Mən gedim kimə səs verim. Əgər oranın işçisi, məsul işçisi və deputatı deyir ki, mən heç kiməm, mənə kim göstəriş verirsə, mən onu eləyirəmsə, kimə inanmaq olar? Bu da Ədliyyə Nazirliyi. İndi də reyestrimizə zəng eləmişəm, deyirəm ki, bizim reyestrimizə nə vaxt verəcəksiniz? 3-5 günə verirdilər də. Bu olsun 21 iş günü. Artıq keçib o gün. Mən bilmirəm, hə, yuxarıdan göstərişdir, nə bilim, rəhbərlik belə, mən heç nə bilmirəm. Kimə zəng edirsəm, mən bilmirəm, danışırlar, atırlar telefonu. Salam edin, yaxınlaşırsınız, xahiş edirik. Yox, mən sözümü deyib, buyurun. Mən nazirin qəbulunda gəlmişəm. İçəri salırsınız, qoymursunuz adam sözünü desin, qoy sözümü deyim. Bəli. Xanım sizə alışmaq istəyir. Verilib deyibsə, fəsiqələr verilib. Özünüzə təqdim edin. Mira Kərkəz qızı, Məhməd Vidadi Zeyrovun həyat yoldaşı. Deməli, bizə neçə illərdən sonra prezidentimizin qolu ilə vəsiqə verildi ki, 20 yanvar şəhidi fəxri adı verilmişdi. Amma bizə döş nişanı verilmədi. Ondan sonra bizə mənzillər çox neçə illərdən, mənə naqmə 30 ildən sonra mənzil verildi. Elə bir pis yerdə verildi. Elə pis yerdə verdilər ki, orada yaşamaq mümkün deyil. İndi də gözləyir ki, kubça versinlər, kubçada vermirlər bizə. Bax, qalmışıq belə. Bizim şəhidlərin qanı üstündə, bizim şəhidlərin şeyində bunlar azadlığa çıxıblar, müstəqilliyə çıxıblar, vəzifəyə gəliblər, stollarda oturublar. Talıyırlar Respublikanı, çalışırlar ki, prezidentin adına pis şeylər geçsin. Biz prezidenti qınamırıq. Onun yanında işləyən, o ətrafında işləyənlərdir bütün adamlara zülüm eləyən.
Nəysə, gəlirik, gəlirik. Belə bu vəziyyətə çatdırmaq lazım deyildi də sənə qurban. Bilirsiniz, təzih var. 20 yanvar şəhidlərinə, şəhidinə hətta Wikipediyadan prezident administrasiyasının göstərişi ilə oradakı cavan jurnalistlər Wikipediyadan götürüb 20 yanvar şəhidlərini siliblər. Adını da qoyublar ki, onlar adi şəraitdə ölüb, onları qəhrəman kimi qələmə vermək olmaz. Bizim sənədimiz var. Tək respublikada şəhid fəxri adı 20 yanvar şəhidlərinə verilib. Necə olur ki, biz indi heç yanda saymırlar. Hətta 11 min manatı bizə vermədilər. Bizə vermədilər. Deyin, mülkidir. Mülkidir Səlyankarandakılara niyə vermisiniz? Burada Bakıda münaqişələr olan zaman niyə o adamlara vermisiniz? Niyə bizim şəhidlərə vermirsiniz? Ailələrə. Bura indi gəlməkdə mənim məqsədim ki, 34 il bundan əvvəl şəhid qanı üstündə şəhid ailələrinin iştirakı ilə təsis olunmuş 20 yanvar fondu, keçmiş adı, indi 20 yanvar şəhid ailələrinin hüquqlarının təmin olunması İctimai Birliyinin reyestrini niyə kiminsə göstərişi ilə Ədliyyə Nazirliyi vermir? Niyə heç kim konkret sualımıza cavab vermirlər? Maral xanım, siz deyə bu şöbəsinə yaxınlaşmaq istəyirsiniz? Mən əlbəttə yaxınlaşmaq istəyirəm, amma bilirəm ki, aldadacaqlar. Siz bilirsiniz ki, biz hər yerdə olmuşuq. Bütün hər yerdə, bütün instansiyaları keçmişik. Hər yerdə Nazirlər Kabinetinə gedirsən, gülüc adama cavab verirlər. Prezident administrasiyasına gedirsən, ümumiyyətlə baxmırlar, bütün prezident köməkçilərinin yanında olmuşuq. Milli Məclisdə hamının yanında olmuşuq. Daha respublikada adam qalmayıb. Nazirlər Kabinetində şəhidin xanımına deyir ki, mənim atam məsul işçi deyir, mənim atam 300 manat pensiya alır, siz 600 manat. Görün bunların düşüncəsinə baxın, görün bunların danışığına baxın, kimləri yığıblar ora. Biz qan vermişik, biz can vermişik. 16 ildən sonra şəhid ailələrinə təqaüd ayrılıb. 16 ildən sonra 300 manat. O yetimlər və uşaqlar hamısı şəhidlərin evladları, hamısı anaları nə gözü yaşlı. 9 uşağı da olan olub. O 9 uşaqdan gedib Qarabağda döyüşüb şəhid olan olub. Bizim neçə problemləri kim yaradır? Bu problemləri. Hal-hazırda agentlikdə oturanlar, oranın şurası var olan və icraçı direktor Aygün Əliyeva tərəfindən mənə qarşı təzyiqlər var. Məhkəməyə versəm də məhkəmə baxmır bu işə. Mənim ailəmi təhqir eləyir. Artıq o bilmirəm. Onlar deyiblər ki, köhnə təşkilatlar işləməməlidir. Yeni təşkilatlar gəlir. Bilirsiniz, bu qrant söhbəti pul olan yerdə çox iyrənciliklər olur. Çox söz söhbət olur. Milyonlarla qrantlar gəlir. Hamısı prezident administrasiyasında oturanlar öz adamlarını otuzdurublar orada. İstəmirlər qıraq adam olsun, işləyən adam olsun. Bizim fəaliyyətimizi hamı bilir, hamı görür. Yalançı adamları yığıblar. Dəyərli izləyicilər, hal-hazırda biz Ədliyyə Nazirliyinin qarşısındayıq. Ədliyyə Nazirliyinin qarşısındayıq. 20 yanvar hadisələrinə 33 il keçməyinə baxmayaraq, 23 ildə haqlarını tələb edən ailələr bugünə qədər hələ ki haqların sonuna qədər ala bilmirlər. Bunun üçün Ədliyyə Nazirliyinə gəliblər. Haqlarını tələb edirlər. Hal-hazırda həmin ailələri qəbul apardılar. Qəbuldan sonra görək nə deyəcəklər. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olun.